Uşaqlar evə nə vermişdin? Stop it. Nə dedin? Stupid. What dedin gülüm? Nə vermişdin uşaqlar evə? Sən yazmamısan, hə? Dənəni görək. Ədəd nədir? Bilmir. Atan. Mənim öçürüm. Mənim öçürüm. Niyə yiyorsan qalq ayağa? Ədəd nədir? Stop. Ədəd nədir? Stop. Öyrənməmişəm. İki. Gündəliyi ver. Pav. Nə dedin? Stop. Niyə? Öyrənməmişəm. İzik. Gündəliyi ver. İzik seni. Nə dedin? Mənim müəllimə mənə əzikdir, əzik deyir. Sən ona əzikildi. İkinci şagird tipimizli. Devam. İkinci öğrenci tipi. Uyqulanan. Salam uşaqlar. Ayağa qalxın. Əgiz, nə oldu babala? Müəllimə. Tam səhər sezlərin məni. Ay baba, yaxşı. Sən ancaq qış yuxusuna gedərsən ayı kimi. Armud istəyirsən? Hə? Armud istəkanda çay. Amma mətə ədəbsizliyə mümkün. İstəyirsən qış yuxusuna getəkiz. Gid arxada qış yuxusuna gir. Mağara var orada. Eyz orada son var amma kariyerin sonu. Hə, edit. Sağlım oğlu elə bir zombidir. Bu nə yatmaqdır la? Həqiqətən qış yuxusuna getdi. Yəni biz də izah deyə başın göyə qalxı. Rulemro. Ay bala. Yaxşısan. Ay bala, yaxşısan. Üçüncü öğretici. Not tutar. Salam uşaqlar. Oturun. Elgin söhbət eləmə. Elgin Frankizlə söhbət eləmə. Mən Frankizlə söhbət eləmirəm. Elgin ağasan orada. Egiz ver onu kağıza. Mən nə deyim? Mən yoxdur elə. Dur ayağa. Mənə günlüyü falan yoxdur. Atıram. Atıram müəllimə. Sizi atıram müəllimə. Baxın üstümü kontrol edə bilərsiniz. Hər türlü. Çapaq elə bir ajandır. Bu nə şeydi? Sənə səbir. Rüstəm. Sevgi vaxtı da. Mənim. Hə, sevgi vaxtı da. Hə? Nəysə, o qorudu. Jumpscare yaradım da. Jumpscare. Ay qaqa. Jump sensi. Üçüncü öyrənci tipi. Gecikən. Lan, hər kəs nərdə? Lan, yenə karnı alamadık. Git uyuya. Dördüncü öğrenci tipi. Hep düşük bekleyen ama yüksek olan o öğrenci. Öğrenci. Sağ olun uşaqlar. Bugün test işləyirik. Təbii ki də yenə biologiya dərsindən. Egiz payla. Mən görmüşsünüz. Egiz payla dedim. Egiz payla dedim. Mən görmüşsünüz. Səni görmürəm, çoramzadan mən. Mən görmüşsünüz.
Əgər təqiq disiplin kuruna gidersen. Ola. Welcome to discipline. Mənimin burada çıma var. Niye? Ne yapıyor? Ben ayı yazmak istedim. Son şurada bir kubbe çekeceğim. Yaxşı yaz. Ama her zaman gözüm... Elgiz, yaz oğlum, yaz. 45 dakika sonra. Bakayım da çantamda ne varmış. Bunu ne işi oğlum? Oğlum! Hadi verin kağıtları verin. Sus. Konuşma. Verin. Egzler içinkini yoklayacağım. Sabah. Ve notlar açıklanır. Sağ uşaklar. Bugün sizlerin kağızı yoxlamışam. Zəyif. Bu ne yazıdı? Bu ne yazıdı? En yaxşı yazanınız Elgiz. 100 bal 5. Elgiz, əla doğrum. Belə davam elə. Dördüncü eşi tipimiz. Hep git. Salam uşaqlar. Promoyu belə girməyəcəm. Hep bundan sonra ayağa qalxan yoxdur. Gələcəm. Salam dostlar. Necəsiz? Burada. Belə şey olar. Bir adamın ayağa qalxar. Ədəbi olar. Tərbiyəsi olar. Bu nə tərbiyəsizlikdir? Ver əlindəki kağızı görüm. Bu nə kağızdır? Sən sinifdə dərsdə oynadırsan. Mən öyleysem sevgilinlər. Ne de? Welcome to the shipping. Burada her türlü işkence var. Welcome to the shipping. Neyse çocuklar, bugün sunumda yazacağız. Hocam yeter ya, yeter. Ne var? Yani çoklu bir şey istiyorum. Ama. Alın Egis, al payla. Hocam. Al payla dedim. Beşinci sunmatı ama. Ne dedin? Şey. What dedin? Sizi çok seviyorum dedim. Ha şöyle adam ol. Kırk beş de gitti. Sonra. Ben de birinci sol səhv var. Yani dördüncü yazdım birinci sol səhv. Səhv yoktu. Uşaqlar səhv var. Hayır. Məlimə birinci solda inen çitəsini istəyirəm. Tap da. Məlimə günəş parayı günəşin şeyindən çıxır deyir. Çitəsindən. Mən hər tam günəşin çitəsini. Deng, deng, deng. Günəşin təxmini çitəsinə qədər uşaqlar. 55 milyon. Hə, rəhtəmiz davay burada deyədi müəllimə var. 55 milyon var. Yəni mən birinci sual atacağam, cəy atıram. Verin kağızları, Elgiz kağızları yığ. Elə aparım, Elgiz! Kağızları yığ. Sonra girəndə belə yazacam. Ses verin. Qoyun yığın ağı. Necəsiz? Qoyun yığın ağı. Səs çıxartmada birazdan yaxşı səslər çıxardasınız. Yavaş yavaş çıxardırsınız. Bəs istilər dostum. Bəs istilər. Necə çıxardın ə? Elgin, nata, sıfır,
Sefer. Bu. Bu ya. Bu ne? Soğan halkası. Okay? Soğan halkası. Yanına 3 tane bir koyanda 30 yapıyor. Bir tane de bir koyanda 61 yapıyor. Hiç komik değil. Mellime. Kıymet maşan sağlıksız. Ece o koyun. Sübüt ele. Mellime. Sübüt ele. Ben bir C yazmıştım. Artık bir B yazılır. 2 A yazmıştım. 2 olup D. Natör olur mellime. Hamsının notları mende. Senin hava canın sağ olacak böyle gitmeyle. Afteritiklik gelir afteritiklik. Biraz sisiyle giymedim sana. Bütün... Kızım. Ağlar sana lan. Çok da önemli değil. Öl ablan. Bani. Öl. Ne var lan? Şahmaran mı olacaksın? Lan ne oluyor lan? Lan ne oluyor lan? Lan ne? Dürüdüdüt. Bismillah. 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 Sınavık boz geldi. O bir sürücü tipi. Hemşe dağışan. Agala ne de? Kaka. Ne de? Kakaş. Kaka ne söylesin? Kaka. Kanka bessin. Tokumra bessin. Bessin. Dostlar, bununla videomuz kurtardı. Bayaklarım diyemedik. Bir kriz yaşamış olabilirik. Dostlar, video adımdan dalaştık tekrede. Ben burnumdan hasaret almışam. İkiz ayağımdan. Dostlar, videolarımızı beğendiyseniz like atıp abone olmayı unutmayın. İnşallah gelecek videomuzda görüşürüz. Bu video 75 milyar sinyalanın like gelse hiçbir şey gelmez.